hoş gördüğü Hazırlan Çaranta ve her birinizi salamlamaktan memnunluğu hissi geçirir. Bugün Premier Liga'nın 20. turunda Hazırlan Çaran Inter'ı kabul edir. Hakimler brigadasıyla da görüşürler futbolcular. Ənənəvi rənglərdə Hazırlan Çaran ağ formada, Inter'da göy formada bugün meydanda mübarizə aparacaq. Ötən tur hər iki komanda qalib gələ bilməyib. Elşən Rızazadə, Rahid Əmir Qulyev, Alfred Sanko, cinahda, sağ cinahda Sadio Tonkara, sol cinahda Elnur Cəfərov və tək forward Ağabala Ramazanovdur. Yerlə ötürmə Tural Cəlilov, Tural elə bir ki hazır deyildi bu ötürməyə, amma Topal da Xəzər Lənkərandadır, yaxşı ötürmə Sadio Elnur Cəfərov, Elnur Cəlmə edəcəsə daxil olur onun ötürməsi. İnternin ucumu sol cinahdan Ramazanov. Uzaqdan zərbə gələcək. Sanko, Tural Cəlilov ötürməsi, Elşən Rızazadə özünü təklif etdi sağ cinahda. Sadio ötürə bildi topu, Sadio irəlləyir, Sadio nazması burada, kim gələcək topa? Elnur Cəfərov izləyirdi. Məhəmməd Mirzəbəyovun arxasındaydı və İnternin müdafiəçisi topu qapı xəttindən çıxardı. Elnur Cəfərov oxudu bu ötürməyə qarşıda və Rahidə ötürməni oxudu və Rahidə topu yönləndirdi. Elnur Cəfərov onu ötürməsi Ağabalaya doğru. Elvin Məmmədov geri ötürmə Mezzakolli. Qısa ötürmələrlə artıq Inter mərkəzi keçir. Kompakt şəkildə qərarlaşıb Xəzər Lənkəran. Amma indi diqqətsizlik, bax belə bir diqqətsizlik ola bilər. Məhəmməd Mirzəbəyov və hesab açılır. Tamamilə gözlənilməz bir vəziyyət. Sağ cinah müdafiəçisinin orada olduğunu yəqin ki heç kim gözləmirdi. Hesab açıldı. Komandamızın qapısından topu Inter'in 17 nömrəli futbolçusu Məhəmməd Mirzəbəyov keçirdi. Çıxaracaq. Asması Elvin Məmmədov topu saxladı. Mikel Alvaro. Ramaldanov yetişə bilmədi topa. Qapı önünü ötürmə. Tural burada müdaxilə etdi zamanında. Sanko. Sadio. Sərt oyun var idi və gec də olsa hakim oyunu saxladı. Dərhal başladı Sadio. Oyuna Elşən Rızazadədən yaxşı ötürmə. Ağabala Ramazanova doğru. Ramaldanov. Uzun ötürmə. Yaxşı düşünməmişdi bunu Ramaldanovun. Elvin Məmmədov qapısı ilə təkbətə çıxır artıq. Son müdaxilə Ramaldanovdan. Deyəsən burada oyunçu Rasim Ramaldanova göstəriləcək vərəqə. Vərəqənin rəngini isə indi biləcək. Son ümid foyu kimi dəyərləndirəcəkmi bunu baş hakim? Yan xət hakimi ilə də məsləhətləşir. Nəticədə aha Elvin Məmmədov ağı qalxır. Aha simulyasiya. Simulyasiya Inter'in bu dəqiqə ehtiyac kamerasında heç kim qalmayıb, hamı çöldədir. Anar Babazadə daxil oldu. Xəzər Lənkəran sisteminin daha bir məhsulu. Ümid edək ki, oyuna qoşulmada heç bir problem yaşamaz. Hələlik isə cərimə zərbəsinə baxırıq. Növbəti cəhd Interdən Coşkun Diniyev, İvan Benitez. Onun ötürməsi Mikel Alvaro. Çox plastik bir futbolçudur Alvaro. Bacanan zərbəsi. Xırda-xırda addımlarla yaxınlaşır Xəzər Lənkəran. Rəqib qapısına doğru Elmir Cəfərov. Rahidin köməyi ilə topu özündə saxlaya bilir. Qayda pozisiyası yoxdur, oyun davam edir. Rahid Əmir Qulyev ötürməsi Elnura, Elnura ötürməsi. Anar Babazadə artıq zərbəni də vurdu, amma təəssüf ki top onun ayağına gəlib yetişmədi. Tonkara topladı, geri ötürmə. Tural, Elşən Rızazadə, Sadio Tonkara. İstirdi top, Ağabala başla, topu Anar'a ötürdü, Anar'ın zərbəsi. Saxlamadan, almışlar. Elnur'un ötürməsi. Elvin Mirzəyev. Ay ay ay.
Bununla da ilk hisse sona çatır. Maraqlı oyun izleyirik. Xəzər Lənkəran 1-0 hesabıyla geridə olsa da əla mübarizə gedir meydanda. Fasilədən sonra görüşürük. Və bir əvəz etmə olub komandamızın heyətində. Alfred Sanko'nun sevəli Alfred Sanko'nun əvəzində meydana Anar Babazadə daxil olub. Və fasilədə heç bir komandada əlavə dəyişiklik olunmayıb və komandalar artıq oyuna başladılar. Maraqlıca ən hündür olan Rasim oyuncuyladı. Rəqib oyuncuyladı və Mezzakollin zərbəsi. Sonuncu Xəzər Lənkəran oyuncuları o qədər də irəli getmirlər rəqibin üstünə. Həmin o uzun ötürmələrin qarşısını almaq məqsədi daşıyır çox güman ki. Onların belə etmələri indi Elvin Məmmədov, Rasim Ramaldanovun müdaxiləsi, Mikel Alvaro yayına bilər burada futbolçulardan. Elşənin müdaxiləsi əla idi. Kiçik bir toxunuş kifayət etdi ki, Xəzər Lənkəran topu ələ keçirsin və əş hücuma getsin Elnur Cəfərovla. Onu Mikel Alvaro izləyir. Elnur Cəfərovla ödünməsi ağabalaya doğru. Offside var idi deyəsin. Bəli. Offside var idi, amma ağabala Ramazanov istəyirdim deyəm ki, ağabala ötürmə verməyə çalışmalı idi ilk növbədə Anara, amma offside var idisə, hər halda offside qeydə alınıbsa artıq bunu müzakirə etməyə ehtiyac yoxdur. Rahid Əmirquliyev topa yetişdi, ötürməsi Ağabalaya doğru. Ağabala topa çatdı, Anar məncə daxil olmalı üzərmə meydançasında. Elnur Cəfərov qoşulur burada, yetişə biləcəkmi? Elnur ötürməsi. Çıxıracı. Top hələ ki meydanda da Elnur Cəfərov. Həsən. Var Bayramov. Futbolcu məncə bir qədər baskını çox etmək lazım. Dər halda təcrübəsi o qədər da çox deyil. Səhifə yol verə bilər. Rızazadə. Elşən. Çox saxladı topu amma və nəticədə onu itirdi. İndi Elvin Məmmədov ötürməsində verdi. Şmiç-şmiç-şmiç zərbəsi. 2-0. Daha bir cinah futbolçu Interdə fərqləndi. Bu dəfə Şpiçic nəzarətsiz qalmışdı həqiqətən də. Və imkanını əldən vermədi. 2-0 Interindədir. Rahid. Kim ötürmə verəcəyini düşünür. Yaxşı kombinasiya Anar Babazadə. Ağabala Ramazanova qapçı özbəyə çıxara bilər. Sadə yetişdi topa. İkinci hissədə ilk kornerdir. Səhv etmirəmsə Xəzər Lənkəranda. Elnurun ötürməsi. Yenə də top Cəfərovda. Daha bir asma. Ramadanov. Topa sadəcə yüksələ bildi. Zərbəsi heç alınmadı. İlyas Əfərzadə yoxlamaq olar. Vura bildi zərbəsini amma önündə o qədər oyunçu var idi ki, ehtimal çox az idi topun keçməsini. Elnur Cəfərov böyük çətinliklə sinəsi ilə saxladı topu. İnter komandasının heyətindən növbəti əvəzləmə. Zərbə Elvin Mirzəyev qarşısına aldı zərbənin başla. Mezzakoli. Yerdə Xəzər Lənkəran futbolçusu var. Buna rəğmən Inter hücum edir. Şpiçic. Elvin Mirzəyevin müdaxiləsi. Daha bir zərbə. Yenə də Elvinə dəyən top. Burada isə Anar Babazadə. Asmalar ümumiyyətlə heç bir narahatçılıq yaratmır Inter üçün. Səlahətin ötürməsi. Şpiçic. Nildo. Yayınır Elvin Mirzəyevdən ötürməsi nedir? Sağ cınaha. Burada Mikel Alvaro var. Alvaro'nun ötürməsi Nildo. Nildo. Elvin Mirzəyev, yaxşı oynadı amma buna baxmayaraq Coşkun Diriyev zərbə yerinə yetirir. İndi Anar Babazadə yerdədir, ümid edir ki, qalxacaq. Elşən onu gözləmədi, dərhal elədi ötürməsini. Ağabala Ramazanov topu imkan vermədi. Çıxsın yan xəttdən. İlyas Səfərzadə, Rahid, İlyas. Boş oyunçu axtarışındadır Xəzər Lənkəran futbolçuları. Yenə də İlyas, Rahid. Mərkəzə doğru meyllənir. Tural var sağda. Anarla oynayır. Rahid Əmirquliyev. Anarın ötürməsi Elnura doğru. Pis düşünülmədi. Elnur sinəsi ilə topu yönləndirdi sadəcə tərəf. Amma Fuad Bayram. Gol! Bax belə bir gol. Afta gol. Sinəsi ilə Fuad Bayramov. Topu Səlahət Ağayevə yolladı və Azərbaycan Milli Komandasının qapıçısı ayaqlarının arasından topu bıraxdı. Hesab dəyişdi. 2-1. Hər halda
Ahlamız bir kadar değişti ve oyunun sona kadar izlemeye bir motivasyon elde etti. Sadio böyle auto Elmir atsa daha yaxşı olar herhalde. Desen uzak mesafeye gönderilecek top. Elmir Zafarov, Rahit. Yerle zərbəsi. Çok çetin idi orada yani. O kadar da rahat değildi zərbə vurmak için. Baxmayaraq ki etrafında hiç kim yok İbrahim'in. Mildo. Mildo. Son anda Elvin Mirzayev. Anarın ötürmesi. Kəli ilə Salahı Dağayev'da uzanlaştırdı. Rahim topu qaytardı. Şanın zərbəsi. Müdafiəçilər. Ay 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 Kazım pis düşünməmişdi. Yerindən zərbə. Bu da qərarlar qarışdı. Yan xət hakimi ilə baş hakim müxtəlif qərarlar verdilər. Amma herhalde topun da Xəzər Lənkərandadır. Savuk Vazı topu uzanlaştırır. Dəstək yoxdur Ağabalayla Sadio'ya. Və budur maç bitti. Xəzər Lənkəran 2-2 hesabı ilə məğlub olur. Diqqətinizə görə çox sağ olun. Sağ olun, həmişə futbolda.